Her vaktiniz hayır olsun, hürmetli dostlar. Artık ülkemizde alim məktəblərə kabul imtihanlarının vaxtı müəyyənləşib, sənəd kabulu başlanıb. Bununla əlaqədar abituriyentlərdə imtihan həyəcanı artıb. Bu hal demək olar ki, ölkənin hər yerində, dünyanın bütün ölkələrində özünü göstərən başlıca problemdir. Bəzən elə hal olur ki, orta məktəbdə yaxşı oxuyan, yeterli bilgiye malik olan şagirdler de imtihanda heyecan veya korkudan kifayet kadar bal toplaya bilmirlər. Bunları nəzərə alıp uzun müddətli pedagoji təcrübəmdən istifadə ederek abituriyent ve valideynlere bir neçə məsləhət vermek istəyirəm. İmtihanda uğur kazanmak için yaxşı hazırlaşmak lazımdır. Bəzən şagirdler hələ mənim qarşıda 2 ilim, 3 ilim var deyərək səhlənkarlıq edirlər. Bu da mütləq öz mənfi nəticəsini göstərir. Buna görə də heç vaxt belə düşünməyin. Bizlərdə qəribə tendensiya var. Abituriyentin məsuliyyət problemi. Övladın ali məktəbə qəbul olub olmaması bütün bir nəslin problemi sayılır. Bəzi valideynlər, bu qədər xərc çəkmişəm, sən bir yerə qəbul olmasan, cəmaat nə deyər? Qohumların üzünə necə baxaram? Deyə övlətlərinin üzərinə böyük məsuliyyət qoyurlar. Bəzən bu məsuliyyətin altından çıxa bilməyən gənc intiharə cəhd edir. Buna görə də valideynlər dərk etməlidirlər ki, dünyada onların övlətlərinə münasibəti cəmaatın, qohumların baxışına əsaslanmamalıdır. Niçbin olmaq, bədbinlikdən, pis fikirlərdən uzaq durmaq lazımdır. Əks təqdirdə mənfi düşüncələr sizə qalib gələ bilər. Hər şey haqqında yaxşı düşünün. Optimist olun. Belə etməliydim. Görəsən, suallar çətin olacaq. Qəbul ola bilməsən, biabır olacağım. Kimi düşüncələrin sizə heç bir faydası ola bilməz. Əksinə özünüzü toparlayın. Mən daha yaxşı çalışmalıyam. İnanıram ki, yaxşı nəticə göstərəcəyəm. Kimi düşüncəyə köklənin. Yaxşı şeylər haqqında xəyal qurun. Bütün sahələrdə çalışan insanlar sonda uğur qazanacaqlarını xəyal edərlər. Hər kəs bu üsuldan istifadə etməlidir. Əminliklə bildirirəm ki, siz də imtihan həyəcanını azaltmaq üçün imtihanda yaxşı nəticələr əldə edəcəyinizi xəyal etsəniz, bu düşüncə arzularınızı həqiqətə çevirəcək. İmtihan zamanı abituriyentlər həddindən artıq həyəcan hiss edirlər. Bu zaman nə etməlidirlər? İlk növbədə dərindən nəfəs almaq, əzələlərdəki gərginliyi azaldan hərəkətlər etmək lazımdır. Siz sağlam olmaq üçün əlinizdən gələni etməlisiniz. Çünki gərgin keçən dərs ili, sınav imtihanları dövründə səhhətinizə laqeyd olmaq, yaxşı qidalanmamaq, yuxusuzluq ən vacib anda sizə mane ola bilər. Buna görə də bir daha vurğulayıram. Sağlamlığınızı qoruyun. İmtihan günü düzgün və yaxşı qidalanın. Enerji artıran digər vasitələrdən istifadə etməyin. Çünki bu, sizdə həyəcanı artıra bilər. İmtihana gecikməyin. Vaxtından əvvəl gedərək mühitlə tanış olun. Bu zaman həyəcan azalacaq. Tutaq ki, imtihan başlanıb. Test kitabçaları paylanıb. Siz sualı oxuyur, ancaq heç nə başa düşmürsünüz. Həyəcandan əlləriniz titrəyir, ürək döyüntüləri artır. Dərhal qələmi yerə qoyun. Bir neçə saniyə gözlərinizi yumun. Tam sakitləşməyə çalışın. Bir qurtum su için. Diqqətinizi toplayın. Sonra yenidən testi oxuyun. Fərqi görəcəksiniz. Asan sualdan başlayıb çətin sualları axıra saxlayın. Qol saatında vaxtaşırı zamana nəzarət edin. Dostlar, imtihan zamanı həyəcan olması normaldır. Mən deyərdim ki, yaxşıdır. Həyəcan həm də motivasiyanın başlanğıcıdır. İnanın ki, bu motivasiya sizə uğur qazandıracaq. Mən də indidən
Sizlere uğurlar arzu edirəm. Hər şey ürəyinizdə olsun. Diqqətinizə görə sağ olun.